Həftənin 4-cü günü 18 may tarixi Telesəhər davam edir. Sabahınız xeyir olsun. Yeni qoşanları da salamlayıq əziz dostlar. 18 may tarixi yadda qalıb və bugün demək olar ki bütün muzeylərdə bayram keçirilir və fürsətdən istifadə edərək hər bir muzey əməkdaşını, bu sahədə çalışan hər bir kəsi ürəkdən təbrik edirik. Yeri gəlmişkən fürsətdən yararlana bilərsiniz. Bugün açıq qapı günüdür bütün muzeylərdə gedib muzeyləri ziyarət etmək mümkündür. Doğmalarla, yaxınlarla, kolleqalarla birlikdə ödənişsiz şəkildə muzeyləri izləmək imkanınız var. Və bizim indi hal-hazırda bağlanmaq, bir muzeyə bağlanmaq imkanımız var. Hansı Suraxanlı Tənkir muzeyinə bağlanacağıq və Nilüfər hal-hazırda canlı bağlantıdadır. Bizimlə sabahın xeyir olsun. Sabahın xeyir, buyur. Salam, sabahınız xeyirli və uğurlu olsun. Hər birinizi salamlayıram. Bəli, biz hal-hazırda dünyada ilk tanker gəmi muzeyi olan Suraxanlı Gəmi Muzeyindəyik. Siz bura gələrkən sizi ilk öncə kapitan və baş köməkçi qarşılayaraq gəmi haqqda daha ətraflı məlumat verir. Bildiyiniz kimi bugün də Beynəlxalq Muzeylər günü olduğu üçün muzeylərdə açıq qapı günü keçilir və giriş ödənişsizdir bura. Bəs gəlin görək bugün gün ərzində hansı tədbirlər təşkil olunacaq burada. Bizə bununla bağlı daha ətraflı məlumatı muzeyin direktoru Tural müəllim çatdıracaq. Salam, xoş gördük. Bugün kim tədbirlər olacaq sizə muzeydə? Bir daha bütün auditoriyanızı salamlayıram. Suraxanlı Gəmi Muzeyi daima müxtəlif layihələrlə öz ziyarətçilərinə qapılarını açıq elan eləyir. Bildiyiniz kimi bugün 18 may muzeylər günü qeyd olunur həmçinin bizim ölkədə və Beynəlxalq Muzeylər Təşkilatının İKOM-un bugünlə bağlı bir şuarı da var. Muzeylərdə rifah, o cümlədən bu şuar çərçivəsində həm də ekoloji problemlərə də muzey prizmasından diqqət ayrılır və bugün biz də ekspozisiyamızı açıq elan etməkdən əlavə olaraq müxtəlif tipli masterklasslar təşkil etmişik. Belə ki, bizim ziyarətçilərimiz rəssamların köməyi ilə sahildən yığılmış müxtəlif plastik tullantılardan incəsənət əşyaları hazırlayırlar və gələcəkdə onlar həmin əşyaları həm sərgi kimi nümayiş etdirəcəklər, həm də bizim ekspozisiyamıza daxil olunacaq. Qeyd etdiyim incəsənət nümunələri. Həmçinin bununla da biz öz ziyarətçilərimizə, ölkəmizə gələn xarici turistlərə Xəzərimizin qorunmasına dair bir mesajı çatdırmaq istəyirik və bildirmək istəyirik ki, Xəzər də dəniz də sahil quru olduğu kimi bizim bir evimizdir və evimizi təmiz saxlamalıyıq, ekoloji tarazlığı qorumalıyıq və hər kəs bunun üçün öz səylərini əsirgəməməlidir. Təşəkkür edirəm, çox sağ olun. Elə biz də hal-hazırda 10 ekspozisiya zalından biri olan Gəmi İşçi Muzeyi zalındayıq. Siz burada bura gələrək ümumiyyətlə həm Azərbaycan, həm də dünya gəmilərinin müxtəlif maketlərlə tanış ola bilərsiniz və xatırladım, bugün giriş ödənişsizdir bütün muzeylərə və sizin yolunuzu gözləyir. Hələlik isə məndən bu qədər. Buyurun, söz sizədir. Çox sağ ol. Geri gəlmişkən, çox maraqlı muzeydir. Hətta Şərqilər verilişinin, hansı ki bazar günü bizim retro mahnılarımızla, klasik incilərimizlə bağlı olan verilişinin bir buraxılışını orada çəkmişdik.